Bir daha hoş gördük değerli tamaşaçılar. Gelişimizin ikinci bölümünde Azatlık Ses programında sizlerle birlikte olacağız. İkinci mevzumuzu danışacağız. Farsçılık esas meselelerden biriydi ki o Farsçılık ve totalitarizmin propagandası, tebliğatı, temamiyetgahı ve bilirsiniz ki bu temamiyetgah ya totalitarizm her şeyi yalan üzerinde kurur. Yani biraz yalan, biraz doğru yok doğrularda. Kökünden yalandı ve bu kökünden yalan ona göredir ki o gece diğerler apardığı siyaseti ele bir mecraya yürüdür ki o mecrada isteyir ki her şeye sahip olsun, her şeyi sahiplensin. Tabii ki bu prosesin içinde hem de bir düşman obrazı yaradı. Bir, iki, hem de bir başka etni veya başka milletleri suç altına, zemin altına bırakır ve onlara karşı bir düşmançılık ve nefret ve siz görürsünüz ki İran adlanan ülkede Farsçılık artık bütün orada yaşayan gayri Fars milletlere özellikle Türk ve Araplara bir düşmançılık var. Bir nefret var. Ve bu nefret devam eder de yani bu yüzyıl içinde neler ki biz görmemişiz ve bugünlerde bu devam ediyor. Bu istikamette söhbetleşecek Sayın Ahmet Bey Obalı, bizim de Sayın Çingiz Bey ve değerli Anar Bey Aliyev zaman ayırdı, bize vakt verdi ve bu verilişimize de koşuldu. Çok teşekkür ederim. Hem de ona göre bir daha hoş gördük değerli dostlar. Bu istikamette danışacağız. Sayın Anar Bey yine sizden başlayalım çünkü siz hem de bizim o nece diyenler konağımızsınız bu verilişte. Siz nece değerlendirirsiniz? Farsçılık ve totalitarizmin o propagandası, tebliğatı ve İran adlanan ülke kimi bir ülke ki o siyasi coğrafyada gayri Fars milletleri yaşayır. Ve bu gayri Fars milletlerin demek olar ki yaşadığı bölge mesela diye ki Güney Azerbaycan'ın kuzeyi devletti. Bir devleti var. Aynı etnik, aynı milletten, aynı kültürden, dilden olanın bir devleti de var bu tarafta. Ama bu Farsçılık ona neyin ki millet demir, neyin ki onu bir millet kimin tanımır. Onu hiç heşne yerine koyur. Nece bakırsınız ve ona benzer diğer o. Mesela Türkmenler var ve diğer de bilirsiniz herhalde istemiyorum. Söz uzunlansın. Nece bakırsınız bu meseleye? Buyurun. Evet. Teşekkür ederim. Birisi önce ona bakak, onu aydınlaştırmaya çalışacak hem de tamaşaçılarımız, çünkü bu farsçılık nedir? Bu farsçılık hardan gelir ve farsçılık üzerinden neyi kurmak istiyorlar? Bugünkü İran'da mevcut olan rejim, Molla rejimi, farsçılık ideolojisini özünün esas mübarizə aletlerinden birine çevirdi ve farsçılık üzerinden İslam ve İslam'ın Şiilik kolu üzerinden bölgeni idare etmek ve daha doğrusu ona verilen tapşırık esasında, ben neye göre ona verilen tapşırık, onu da icazenizle ilerideki öz mövqeyim bakımından tahlil edeceğim. Ona verilen tapşırıklar esasında bölgeni idare etmek ve serhatları dahilinde ve serhatları haricinde proseslere müdahil etmeye çalışıyor. Önce onu belirleyelim ki, Fars milleti deyilen millet o kimlerdi, kimlerden ibaretti, bunların tarihi hara gelip dayanır. Qeyd elədikləri kimi min illiklərə dayanan bunların tarixi, dövlətçilik tarixi mövcuddur mu veya yok mu? Öncə, məsələn, Şah İsmail Xətai dövründə, Səfəvilər dövründə bu coğrafyada hər hansı bir İran dövləti, hər hansı bir Fars dövləti dedikləri kimi Persiya dövləti mövcud idi mi? Qətiyyə mövcud deyil. Bu ərazinin sahibi kim idi? Bu ərazinin sahibi Türklər, Azərbaycanlılar, bizlər idi. Səfəvilər dövlətindən növbəti qolu, hakimiyyət qolu olaraq, məsələn, tutaq ki, Qacarların hakimiyyəti dövründə 1925-ci ilə qədər, dünənimizə qədər gəlib çatan bu sülalənin dövründə bu bölgənin sahibi kim idi? Məhz Türklər idi, Qacarlar dövləti idi. Və İran dövləti adlı bir dövlət var idi mi? Fars dövləti adlı bir dövlət var idi mi? Elə bir dövlət yox idi. Məhz 1925-ci ildə bunu hamımız bilirik, siz də yaxşı bilirsiniz. Azərbaycanın cənubunda yaşayan soydaşlarımız da çox yaxşı bilirlər.
Məhz 1925-ci ildə Qacar xanədanını çevirərək, yıxaraq məhz Rusiya imperiyasının, Sovet imperiyasının və Qərb imperiyalarının dəstəyi ilə onu devirərək, onu yıxaraq onun yerinə bir Pəhləvilər sülaləsini hakimiyyətə gətirdilər. Və Pəhləvilər sülaləsini hakimiyyətə gətirməklə bu farsçılığı yenidən qabartmağa çalışdılar. Farsçılıq üzərindən insanları bölgədəki o yaşayan ayrı-ayrı xalqlar arasında milli, dini, etnik zəminli əks fikirlik münaqişələr formalaşdırmaqla bölgəni idarə etməyə çalışdılar. Hədəf nə idi? Hədəf İran nefti idi. İran nefti məhz 1909-cu ildə hələ Anglo-Persian Oil səhv etmirəmsə şirkətin adı belə idi. İran neftinin böyük bir hissəsinə nəzarət edən, İran neftindən demək olar ki, gələn gəlirlərin böyük hissəsini ələ keçirən bu şirkət və bu şirkətin arxasında dayanan imperiyalar, böyük güclər İranda davamlı şəkildə müxtəlif ideologiyalar sırasında, müxtəlif ideologiyalar nəzarətində xalqlar arasında münaqişələr yaratmaq və bunların milli birliyinin qarşısını almaq ki, bunların həmin o maraqları təmin oluna bilsin. Bu istiqamətdə fəaliyyət qururdular, bu istiqamətdə fəaliyyət həyata keçirirlər. Məhz bunun nəticəsi idi ki, Azərbaycan Türk dövləti olan o Qacarlar devrildi, Qacarlar xanədanı hakimiyyətdən uzaqlaşdırıldı və yerinə məhz onların maraqlarına xidmət edən, onların maraqları üzərində İran hakimiyyətini, onun qollarını, onun verdiyi sərahətləri reallaşdırmaq istəyən bir xanədanlıq formalaşdı. Məhz 1900 Rıza Şahın, bunu tarixçilər yaxşı bilir, İran tarixindən, min illərə dayanan İran tarixindən danışanlar bu tarixi bəzi faktları biz onlara xatırladanda müəyyən qədər artıq onlar özləri də bundan yayınmağa çalışırlar. Məhz Rıza Şahın tələbi ilə, xahişi ilə 1935-ci ildən dövlət adı olaraq İranın səsləndirilməsi xahiş edildi, dövlətlərə müraciətlər edildi. Məhz bunların nəticəsi idi və yaxud da mən bir məsələni demək istəyirəm. Məhəmməd Müsəddiq, bunu Cənubi Azərbaycanlılar çox yaxşı tanıyır bu ad. Azərbaycanın şimalında o qədər də tanınan bir ad deyil. Məhəmməd Müsəddiq, səhv etmirəmsə 1951-53-cü illər dövrdə İranda baş nazir olmuş bir şəxs. Millətçi hərəkatın da rəhbərlərindən biri, səhv etmirəmsə elə bir şəxs. Özü mənim tədqiqat dövrümə aid deyil o hissələr. Amma bir Azərbaycanlı olaraq Azərbaycanın cənubunda baş verən hadisələrlə bağlı proseslər həm də mənim marağımda olduğu üçün bu prosesləri öyrənmək mənim də borcumdur. Bu istiqamətdə öyrəndiklərimi demək istəyirəm ki, məhz Məhəmməd Müsəddiqin dövründə torpaqların millileştirilmesi, büyük torpaq sahiplerinin neftin millileştirilmesi ve torpaqların millileştirilmesi istiqamətine hayata geçirilen davranışların neticesi olarak Qərb imperialist gücleriyle ülke daxilindeki, İran daxilindeki o büyük torpaq sahipleri, xüsusən də indiki o Molla rejiminde təmsil olunan şəxslərin bir çoxları həm də büyük torpaq sahipleri idi. Sonradan xalqdan danışmağa başladılar, xalqın hüquqlarından danışmağa başladılar, İslami dəyərlərdən danışmağa başladılar. Amma hansı ki, məhz 51-53-cü illərdə, eyni zamanda 77-78-79-cu illərdə torpaqların milliləşdirilməsinə qarşı o torpaq sahiblərindən alınıb, 500 hektardan artıq həcmdə heç kimdə ola bilməzdi, o torpaq alınıb sadə insanlara verilməli idi, buna qarşı çıxmağa başlayırdılar. Məhz bu hərəkatın, bu prosesin dövründə farslaşma, fars ideologiyası və totalitarizm ideologiyası təbliğ olunmağa başladı. Məhz bunun nəticəsində bir yalan ideologiyası yaradıldı. İran cəmiyyətini aldatmaq üçün daxili narazılıqlardan, daxilində gedən proseslərdən, gələn böyük gəlirlərin xalqa deyil, ayrı-ayrı qrupların, ayrı-ayrı ailələrin və onların xaricdəki himədarlarına sərf olunmasında xalqın görməməsi üçün, xalqın o oyanmaması üçün bax, belə bir yalanlar uydurmağa başladılar. Kənar düşmənlər uydurmağa başladılar. Qıraqda düşmənlər yaratmağa başladılar. Güya hansısa imperialist qüvvələr İranı dağıtmaq istəyirmişlər, İranı parçalamaq istəyirmişlər, İslami dəyərləri onların əllərindən almaq istəyirmişlər və s.
Yəni qeyd elədiyiniz kimi bəli, artıq həmin o farsçılıq və totalitarizmin mahiyyətində həm də bu dayanır. Bir də bilirsiniz, bayaq biz sizlə bir məsələni də danışırdıq. Tamamilə düz deyirsiniz. Tarixdə fars dili deyilən bir dil yoxdur. Hansı dildir o fars dili? Hansı dildir ki, o dilin böyük bir hissəsi, böyük hissəsi yoxdur. Tamamilə hamısı ayrı-ayrı dillərdən alınmış sözlərdən toplanıbdır. O sözlərin birliyidir. Və bunu biz aparıb min illərə dayanan bir dil, bin illərə dayanan bir xalq kimi təqdim etmək istəyirik. Və bugün mən bir məsələni də demək istəyirəm. Təbii ki, bugünümüzə qayıdacaq, amma sadəcə bir məsələni də demək istəyirəm. Bugünün fars ideologiyası üzərindən xalqlar arasındakı, İrandakı müxtəlif xalqlar, etnik qruplar arasında, burada Əfqanlar da var, Bəluçlar da var, Ərəblər də var, Azərbaycanlılar da var, burada farslar da var. Bunlar arasında bir milli etnik münaqişə formalaşdırmaq və bununla da özlərinin üzərinə, bu rejimin üzərinə yönələn o təzyiqi, o narazılığı, o etirazları bununla parçalamağa çalışırlar. Bununla həmin o qüvvələrin, o xalqın birləşməsinin qarşısını almağa çalışırlar. Çox təşəkkürlər. Sayın Çingiz bəy, bu Anar bəyin dediyi söhbətləri nəzərə alaraq, bu günləri biz görürük ki, yenə həmən o saxtakar, saxta tarix üzərindən, saxta kimlik üzərindən, saxta siyasətlər üzərindən və tarix boyu, belə deyək, ən azı bu yüzildə, xəyanətlər üzərindən siyasətdə, iqtisadiyyatda, digər o imkanları əldə edən qüvvələr, bir tərəfi olub Cumhuri İslaminin bu mollaları, o birisi tərəfdə də olubdu, bəzi hələ də bu qırılıb qalmış səltənət tələblər. Bu səltənət tələblər, bu Rıza Pahlavinin qohum əqrəbəsi özü, yenə başlayıblar populisti belə yekə-yekə danışmağa ki, mən gəlsəm nələr ki olmayacaq. Bu tarixi unutdurmaqdır. Bu sizcə nə hesab edirlər? Yəni fikirləşirlər ki, biz bu yolla yenidən mi tarixi təkrar eləyə bilərik? Yenidən mi o Türk düşmənçiliyi üzərindən, Ərəb düşmənçiliyi üzərindən o vahid farsçılıq ideyasını ortaya qoyub bir də bu İran adlanan coğrafi əraziyə sahib ola bilərik və onun siyasi xəritəsini sinəmizə vurub üstünə də basa-basa belə barmağımızla göstərib qırmızı çizgi elan edib deyəcək ki bu ərazi siyasi coğrafiya bizim qırmızı çizgimizdir və heç kim də buna qarşı çıxa bilməz. Necə baxırsınız? Bu populizmi, bu təbliğatı siz necə dəyərləndirirsiniz? Bu qədər köksüz olmasına baxmayaraq. Buyurun. Bəli, təşəkkür edirəm. Mən bu fars milliyyətçiliyinin ən önəmli özəlliklərindən birisi məhz bundan ibarətdir ki, bir yalanı uydurur. Buna kimsə, bu yalana kimsə inanmasa da o qədər sürətlə və müxtəlif mərhələlərdə, müxtəlif zamanlarda o qədər təkrar edirlər ki, özləri bu yalana inanırlar və bu yalanın girovuna, bu yalanın köləsinə çevrilirlər. Bunlar həqiqətən belə özləri inanıblar ki, məsələ bu Rıza Pəhləvi zat, həqiqətən özləri inanıblar ki, bunların dədəsi gəldi və bir fars milliyyətçiliyi ortamı oluşturdu, bütün bu bölgəni ələ keçirdi və orada nə bilim bir fars dövlətçiliyini formalaşdırdı. Halbuki bu sadəcə özlərinin uydurduqları yalanlardır. Rıza
Yəni o Dədə Rızadan söhbət edirəm. Dədə Rızanın qulağından tutdular, gətirdilər biriləri. Bunun qulağından tutdu, gətirdi. Dedi ki, gəl otur burada bir proje dövlət yaradırıq və bu proje dövlətin başında sən oturacaqsan. Bunların hətta bu bugün iddia etdikləri ideolojini belə bunu heç kim üçün sir deyil ki, Londonda və Londonun sifarişi ilə bu ideoloji, bu, yəni bu paniranizm ideologiyası sistemləşdirilib və ortaya qoyulubdur. Yəni bu Fars dövlətçiliyi bir projə Avropanın o dönəmdə qlobal güclərin bir projəsi idi. Bu projənin nə bilim, düşüncə sistemindən tutmuş ta bütün komponentlərinə qədər hamısı Avropada hazırlanıb və ortaya qoyulubdur. Bugün isə görünən odur ki bir sıra qərb dövlətləri artıq bu projenin meseleler bu şekilde devam ederse, bu projenin iflasa uğraması hiç de uzak zamanda baş vermeyecektir. Dolayısıyla İran adlanan mekanda proseslerin önüne geçip ya Cumhur İslamını bu şekilde koruyup saklamak ya da İplər əllərindən çıxarsa, özlərinin o proje dövlətinə uyğun kəsimləri cəmiyyətin gözündə şişitmək, böyütmək və ortaya qoymaq. Heç bir nüfuza sahib olmayan, heç bir imkanları olmayan, hətta mənsub olduqları ideolojidən belə xəbərsiz olan, bu Nəvər Rıza Pəhləvinin şişirdilməsi məhz bu istiqamətdə gerçəkləşir. Ki, İran adlanan məkanda özlərinin iradəsinin xaricində millətlərin iradəsinə əsasən proseslər baş verərsə, bu ortaya qoyduqları eybəcər bir proje dövlətinin sonu olacaqdır. Dolayısıyla bunu kurtarmak için böyle bir şişitme siyasetçi ortaya koymaya çalışılır. Adam özü defalarla deyibdi ki, bırakın ben gedim yaşamak istedim. Mənim bu meseleler ama yine de gedirlər, cəlb eləyirlər, gətirirlər. Özellikle bunu biz unutmamalıyıq. Bunu biz unutmamalıyıq, dostlarım, mən vaxtını çox alırım, bağışlayın. Bunu biz heç unutmamalıyıq ki, bu son dönəmlərdə özəlliklə İran adlanan məkanda baş verən siyasi böhranlarda artıq islahat tələblərin ciddi rol oynaya bilmədiyi məqamlarda məhz Pəhləvi faktörü ortaya çıxarılmağa başlayır. Məsələn 4-5 il bundan qabaq da eyni çıxdılar, dedilər Rıza Şah, Ruh Ədşad, nə bilim nə. Eyni prosesi biz gördük ki, ondan sonra insanlar səhnədən çəkildi və bugünkü mərhələdə də eyni məsələ baş verdi. Yanvarın birində bir çoxları bu son dönemlerdə cereyan edən proseslərin səngiməsini bağlayırlar rejimin qəddarlığına və edamların başlamasına. Əslində elə deyil. Bu proseslərin səngiməsinin əsas səbəbi məhz bundan ibarət idi ki, Pəhləviləri çıxartdılar, Pəhləviləri qoltuq altından çıxartdılar və bunu cəmiyyətə göstərdilər. Pəhləvilərin nə edə biləcəkləri və
pəhləvilərin, insanların başına, milletlerin başına ne kimi bir faciə olabileceklerini artık bilmeyen yoktu ve dolayısıyla insanlar meselelere temkinli yanaşmaya başladılar. Bu ilin yanvarın birinden o məlum tweetten sonra proseslerin səngiməsinin əsas səbəbi məhzələ Rıza Pəhləvini göstərilməsi oldu. Yəni özellikle dedi vəkil olma, məni vəkil eli. Fars irticasının ortaq özelliği budur. Ya Vəliyi Fəqih törədər, ya Vəliyi Fəqih ortaya çıxardır, ya da Vəkili Fəqih ortaya çıxardır. Bu birisi deyir ki, bütün her şeyinizi mənə verin, mən Vəliyi Fəqiyəm, mən Allah tərəfindən gəlmişəm. Bu birisi də deyir ki, mən səltənət intixabı istəyirəm. Səltənət intixabı istəyirəm. Vəkalətinizi mənə verin, gedin oturun yerinizdə, mən sizin yerinizə qərar verəcəyim, hər şeyə qərar verəcəyim. Mahiyyət itibarilə bir fərqi var mı bunlar? Yoxdur. Əhməd bəy, Çingiz bəy söhbətinin davamında biz həm də görürük ki, bu adamın yanında, yövrəsində, dövrəsində, ətrafında olanlar əməli başlı lompəndilər. Hətta biri o günləri deyirdi ki, qələt mikonu deyir Şahzadə, mən ne müxam şah peşəm. Şahzadə deyir, qələt eləyir, deyir, mən şah olmaq istəmirəm. Necə baxırsınız? Deyir, zorla da olsa eləmək istəyirik. Bilirsiniz, bu sualınızın ilə əvvəl qismətindən bir qayıtmaq istəyirəm. Hörmətli qonağımız Anar müəllim məsələnin bir qismətini tarixi baxımından tarixçi olduğu üçün yaxşı da açdı. Bu ideolojik tərəfi çox-çox önəmlidir. Biz bu müsəlmanlar deyir, hər şeyi Bismillahla başlayır. Biz Azərbaycanlılar da İran məsələsinə gələndə, İransılıq məsələsinə gələndə həmişə bir sözü təkrar-təkrar deməliyik. İranda farsçılıq dövləti qurulubdur. Anar müəllimin dediyi kimi. Farsçılıq dövləti də bir ideoloji üstündə qurulubdur. Yəni farsçılıq ideologiyası. Farsçılıq ideologiyasının özünün düşmənləri var. Özü təyin edibdir. Yəni biz seçməmişik. Farsçılıq ideologiyasında Firdosinin şahnaməsində yazıldığı kimi İran-Turan davası devam edir. İran Farsdır, Turan da Türkdür. İkinci amil də ki, Farsçılığın düşməni sayılır, o da Ərəblərdir. Hələ bunlar 636-cı ildəki miladdan sonra, Peyğəmbərdən biraz sonra, Ömər zamanındakı 636-cı ildə Xalid ibn Vəlidin Qadisiyyə davasında İranın məğlub eləməsi, İran dövlətinin məğlub eləməsi yaddan çıxmayıbdır və ondan bir neçə il sonra Nəhavənd savaşında da Numənin Yəzdigirdi darmadağın eləməsi, bunlar onu hələ unutmaq istəmirlər. Bilirsin, və ya Səlcukluların və min ildən çox az türklərin İranda hakimiyyətdə olduqlarını qəbul etmək istəmirlər. Yəni, bunun həm Şah dövründə, 2000, yəni tarixi 2500-ə başlaması ilə davam etdi, diqqət eləsəz. Yəni bu Orta Pəhləvinin, Rıza Pəhləvinin oğlu Məhəmməd Rızanın dövründə yadınızda olsa, tarixçilər özlərinə yeni bir tarix düzəltdilər. İndiyəcən ortada olan, bu bölgədə olan tarix 3 dənədir. Biri Peyğəmbərə, yəni ay təqvimi iləndir, hicridir. Qəməridir bağışlayın, hicri qəməridir, müsəlmanlar üçün bir hicri şəmsidir, günəş tarixidir, bir də miladi tarixdir, yəni miladdan əvvəl, miladdan sonra və s. Şah dövründə, səhv eləməmsə, şah dövrlərindən 5 il, 6 il əvvəl başladı. O 2500 illik bayramı tutmaqla gətirilər 2500-lə başladı, 2537 oldu. O zaman orada da Əhməd bəy, orada da deyir ki, o Pəhləvinin, nə bilim, doğum gününü, hansı gününü o 2500-dən üst-üstə qoysunlar deyə, 150 il orada bir
atlama var. Təğallüb elədilər. Bilirsiniz, bu tarix dəyişmələr bunların qanındadır. Bilirsiniz, yalancı məcburdur yontalıya faktı düzəldir. Öz nəzərində fakt. Bunların məşhur, yəni Anar müəllim üçün deyim ki, bunların məşhur tarixçiləri var. Əbdüləzim indi adı yadımdan çıxır. Bəlkə yadıma düşsə deyərim. Bu bir kitab yazdı Anar müəllim. Kitabı yazıbdı. İranın 100 min illik tarixi. 100 min illik. Bəli, 100 min. Və bu çapa gedəndə etiraz edirlər ki, bağışlayın, buna deyir, ay balam. Yəni belə elə, bu dillə. Axı bu 100 min il, axı mümkün deyil. Bu, yəni ən böyük, ən qədim tarix, böyük deyim, ən qədim tarix bu mağarada olan o çizgilər üstündə getsə belə, bu 30 mindən yuxarı gedən yoxdur hələ. Yəni, tarix olaraq 10 min il götürülür. Hə, bunu biz bu məntəqədə, bölgədə yazılı olaraq farsların bura gəldiyi 2500 ildir. Ya belə İranın da tarixini, Sümərləri də götürsək, yazılı olaraq 4500 il bundan əvvəl Həmurabi qanunları yazılıbdır. Bəs bunu biz nə təhrirləyək? Bunu bir təhər güzəşdə get bu 100 mildən en aşağı. Çox bu yalvarandan sonra xahiş, təmənna, təhdid, gələk kitabı çap eləmərik. Qadir deyib ki, bu qədər ki, da siz xahiş eləyirsiniz, təmənna eləyirsiniz. 90 min il mən endirim verə bilərəm, bəxş eləyə bilərəm. Ondan artıq aşağı gəldim. Yəni, və kitabın adını qoydu İranın 10 min illik tarixi. İndi buyurun görək, bu 10 min il tarix nədir, kimdir, hansı xalqınkidir, hansı millətinkidir, onu da demir. Bilirsiniz, belə saxta tarixlər çox olubdur, sayın, hörmətli Sadıq bəy. İndi bu 150 il nədir ki, mən İranda olanda, güneydə olanda, 1360-cı ildə, yəni 1981-ci ildə, bu mücahidlərin o məşhur terror məsələsini deyirəm də, Hizb-i Cumhur-İslami, yəni Cumhur-İslami partiyasının mərkəzini partlatdılar. Radioda ölənlərin sayını dedilər. Adlarını dedilər. 114 mənim yadımdadır. O zaman biz meşkində gəzirdik, bizim də dostlarımızı biri güldüyünə görə tutdular ki, sən, onlar ölübdür, sən gülürsən, deməli sevilirsən, bunu tutdular, basdılar zindən. 114 yadımdadır. Onu 3 gündən sonra indirdilər 72 elədilər. Ki 72 nə bilim, şəhidlərlə bərabər olsun. İmam Hüseyn məsələsini. İmam Hüseyn məsələsini yapışdırdılar onu. Yəni bu cür təqəllüb çox olubdur. Əhməd bəy, bu təqəllüb məsələn deyək ki, təqəllüb yəni saxtakarlıq. Saxtakarlıq. Bəzən biz fars kəlməsi işlədirik, bağışlayın. Yəni bu saxtakarlıq deyək ki, tarixdə qalsa, kitabda qalsa, filanda qalsa, dərd yarı. Bunun üzərindən düşmən obrazı yaradırlar. Bunun üzərindən savaşlar, bunun üzərindən soyqırım siyasətləri. Yəni bu günləri İran adlanan ölkənin bu yüzillik o tarixində baxın görün qeyri-fars millətlərin başına nə oyunlar ki gətirməyiblər. Yəni bu görə də. Bu ona görədir də. Axı onunla bitsəydi. Bəli. Baxın, üzr istəyirəm. Məsələ budur ki, ideolojik olanda, məsələ ideolojik olanda, yəni ideologiyaya dayananda bir çoxlarının o ideologiyaya inananların gözü kör olur. Görmək istəmir. Elə ideologiyanın burası pisdir. Fakt yoxdur. İnancla gedir məsələyə. Baxın, elə deyilmi? Yəni, müəllimlərin yanında həm bu məsələni danışmağın bəlkə doğru olmaz, amma fakt budur. Bunlar farsçılığı ideologiyaya götürdüyü üçün hər nə farsın xeyirlənsə onu fakt kimi göstərmək istəyirlər. Amma fakt o deyil. Fakt budur ki, və bunların ideologiyasında, bunlar ideologiyaya dandıqları üçün bunun indiki sekuları ilə o dinçi, fanatik, məsələn Qasım Süleymani ilə ki öldürdülər, onunla Rıza Pəhləvinin heç fərqi yoxdur. Türk məsələsinə gələndə, tarixə gələndə Qasım Süleymaninin məşhur videosunu yadızda da deyir ki, bu məmləkətə deyir 100 illər boyu, 700 neçə il deyir hətta, deyir qeyri-İranilər bura hakim olublar. Təsəbbür eləyin, qeyri-İranlar kimi deyir, türklərdir. O türklər ki, bu məmləkətə İslam gətiriblər. İslamı, bağışlayın, bu məmləkətdə İslamı
güçlendiripler ve dünyanın birçok yerine İslam'ı aparan Selçuklular. Yani bu Ahmet Bey adalet getirdikleri yani. Yok, ben bu bilirim. Ben evet. O bakımdan deyirəm ki Qasım Süleymani fanatik Müslüman olurdu. Terörist olurdu. Ne bileyim Qots grupunun rəhbəri olurdu. Düzdü. En azı İslam bakımından, Müslümançılıq bakımından onun o sözü demeye haqqı yoxdur ama deyir. Çünkü o da ideolojik bakır meseleye. O da farsçıdır. Bilirsin. Bu bakımdan da İran'da bize karşı düşmənçilik ister Pəhləvi zaman tarafından olsun, ister bu Müslüman bu Müslüman adı altında Xumeyni Xameneyi tarafından olsun, bunların inancında Türk düşmandır. Müslüman da olsak düşmanıq, qeyri-müslüman da olsak düşmanıq. Ve ona görədir ki, bunlar Erməniyə dəstək verir. Çünkü bunun Erməniyə nə dəxli var? Niye Erməni sevməlidirlər bunlar? Erməninin dini de bunlara uygun değil, dili de uygun değil, ırkı da heç bir şey Fars değil mi? Niye Erməni sevir? Çünkü ideolojik bakımından düşmanımın, düşmanı mənim dostumdur kimi deyik. Məsələyə belə baxırlar. Erməniyə sevgisi yoxdur bunun. Bize karşı düşmənçiliyinə göre Ermeniye destek verir. Şahı da, şeyhi de eynidir. Ben bunu getirmek istedim ki, meselenin ideolojik tarafı yaddan çıkmasın. Çok doğrudur. Ona da ciddi faktlar var. Hemen de bilirsiniz de o Tehran'da Ararat stadyumu var. Verzişkay Ararat. Ermenilerindi. Orada olimpiyat geçirirler. 48-49. Olimpiyatlarını da edebi ki yarışlar, harda ermeni var, yığırlar orada, keçirirlər. Ora bir vaxtlar Pəhləvi dövrünə qədər qəbristanlıq olub, ermeni qəbristanlığı bir neçə hektarlıq. Sonra onu, o Pəhləvi deyib ki, buralarda yenidən quruma işleri gedir, yeni binalar dikilir. Bu qəbri də buradan yığışdırın. Deyirlər, kişi, nə yığışdırın, bu bizim qəbrimiz falan. Deyir ki, yaxşı da bu neçədirsə, biz bunu pulun verək. Siz təsəvvür gətirin ki, 3-5 hektarlıq o ərazini 70 hektar əlavə tutublar, alıblar ki, siz bunu bizə verin, biz buranı vərzişgah eləyək. Yəni, bak, sport mərkəzi eləyək. Sport mərkəzi və bu günləri də durur və bu günləri də ora ermənilərin. Və elə bil ki, həm də torpaq alır, baxın ha, yəni Azərbaycan türklərini Tehrandakı saraylarını sahiblənən, özünə çıxan, istədiyini xarabalığa çevirən və bu günlərdə elə Rəfsəncani o birisilər orada sauna tikən, nə bilim, cəkuzi qoyan, axırda da içində boğulan adamlar bu tərəfdən ermənilərə belə geninə boluna əli açı vermişlər. Yəni, bu elə o məsələdən qaynaqlanır. Sayın Anar Bey, bu Pəhləviçilər həm də demokrasidən dəm vururlar, həm də deyirlər ki, sekular dəyərlər bizim üçün əsasdır. Bu yalan üzərindən belə bir siyasi və yaxud bu təbliğatı oyunları da ortaya qoymağı necə görürsünüz? Təşəkkür edirəm. Mən icazənizlə sualınıza cavab verməmiş bir kəlmə ilə söz deyim. Həm Çingiz bəy, həm Əhməd bəy çox maraqlı fikirlərə toxundular. Və belə bir məsələ qaldırdılar ki, bunlar yalan üzərində yalan davam edərək hər şeyləri yalandır. Bilirsiniz, yalancı bir rejimin ki mahiyyəti yalandır. Bir ideologiyanın ki mahiyyəti yalandır. Bu yalan davamlı şəkildə getməlidir. Əks halda o yalan üzə çıxacaqdır. Ona görə də yalanlarını pərdələmək üçün bugün danışdığı yalanları inandırmaq üçün sabah da yalan danışmaq məcburiyyətindədirlər. Sabahki yalanlara növbəti dəfə cəmiyyəti inandırmaq üçün növbəti gündə yalan danışmaq məcburiyyətindədirlər. Ona görə də bunların mahiyyətində bütünlüklə yalan danışır, dayanır. İdeologiyalarında bütünlüklə yalan dayanır. Pəhləvilərin bugün demokratiyadan danışması, bugün dəyərlərdən danışması bir ironiyadır əslində. Bilirsiniz? Bir rejim ki diktaturadır, bir rejim ki xalqın seçiminə deyil, xalqın iradəsinə deyil, bir qrupun, bir şəxsin, bir ailənin maraqlarına xidmət edir və ya onu gətirən qrupların maraqlarına, dövlətlərin, güclərin maraqlarına xidmət edir.
orada heç bir halda demokratiyadan, heç bir halda dəyərlərdən danışma olmaz. Bu növbəti yalandır. Bir de mən icazənizlə bir məsələyə toxunmak istəyirəm. Bugünləri Qərb bütün gücüyle, mən bunu hər zaman bəyan edirəm və fikrimdə iddialıyam ki, İrandakı Molla rejimi məhz Qərb projesidir. Məhz Qərb imperialist, neo-imperialist qüvvələrinin İslam dünyasında yaratdıqları bir qara yaradı. Məqsədli şəkildə İslam dünyasını parçalamaq üçün, İslam dünyasının birliyinin qarşısını almaq üçün, İslam dünyasında inkişafın, elmin, təhsilin qarşısını almaq üçün yaratdıqları bir layihədir. Və eyni zamanda Türk dünyasının birləşməsinin, Türk dünyasının inkişafının, Türk dünyasının gəlişməsinin qarşısını almaq üçün məqsədli şəkildə yaradılmış bir layihədir. Və bu layihənin qorunması üçün Amerika başda olmaqla Qərb dünyası, neo-imperialist qüvvələr bütün güclərini ortaya qoyublar. Mənə dəfələrlə sual verdilər televiziyalardakı. İranda başlanan bu ixtişaşlar nəyə görə inqilaba çevrilmir? Mən hələ sentyabr 9-cu, 10-cu aylarda ilk o hadisələr başlayanda deyirdim ki, İranda inqilabi şərait formalaşmayıb. Çox təəssüf ki, formalaşmayıb. Ona görə ki, inqilabi şərait yalnız xalqın içində, cəmiyyətin, dövlətin içində olmur. Həm də ona beynəlxalq dəstəklə olur. Demokratik dünyadan olan dəstəklə, özünü demokratik adlandıran o dünyadan olan dəstəklə. Çox təəssüf ki, İran xalqlarının, Cənubi Azərbaycanlıların, Bəlluçların, Ərəblərin fərqi yoxdur. Bütünlüklə İran insanının o etirazlarına biz beynəlxalq dəstəyi əldə eləyə bilmədik, görə bilmədik daha doğrusu. Beynəlxalq dəstək əksinə Molla rejimin oldu ki, Molla rejimini qoruyub saxlasın. Çünki onların maraqlarına xidmət eləyən Molla rejimi idi. Xalq hakimiyyəti Qərb imperialistlərinin imperialist maraqlarına xidmət eləyə bilməz. Xalq hakimiyyəti xalqın iradəsindən asılı olacaqlar. Xalqın istəyi ilə, xalqın seçimi ilə formalaşacaqsa, o xalq üçün çalışmış olacaqdır. Niyə imperialistlər üçün deyil. Ona görə də bu gün pəhləvi ortaya çıxanda, pəhləvilərlə bağlı planlar ortaya çıxılanda və bu gün Qərb onun arxasında dayanıb onu B planı kimi ortaya atanda biz bəyan elədik. Hər zaman da mən bunu dedim ki, burada iki çox mühüm məqsəd var. Birincisi, mümkün olarsa Molla rejimini qorumaq və pəhləvilərin ortaya atılmasında da hədəflərdən biri Əhməd bəy çox gözəl qeyd elədi onu. Mən də bunu dəfələrlə demişəm ki, xalqın gözünün qarşısına yenidən bir xoxanı ortaya qoymaq ki, bax siz yıxmaq istədiyinizin yerinə gələ biləcək budur. Siz axı çox yaxın tarixinizdə bunların sizin başınıza hansı oyun açdıqlarını çox yaxşı bilirsiniz. Siz kimi dəyişmək istəyirsiniz və kimə dəyişmək istəyirsiniz? Buna nail olmaq istəyirlər. Və ikincisi, Molla rejimini qoruyub saxlaya bilməyəcəklərsə, xalqın iradəsi ilə, xalqın seçimi ilə hakimiyyət formalaşdırmağa imkan verməyəcəklərini, yenə özlərinin layihəsini, yenə B planlarını həyata keçirəcəklərini və İranda monarxistlərin hakimiyyətini, İranda şah rejimini yenidən bərpa eləməyə çalışacaqlar. Və nə qədər ki pəhləvi desə də ki, biz artıq hər şeyi başa düşmüşük, biz artıq demokratik dəyərlər daşıyıcısıyıq, biz artıq demokratik dəyərlərdən danışırıq, heç cürə mümkün deyil. Bilirsiniz, bir hakimiyyət ki, mən bunu həm də bir politolog kimi deyirəm, bu bir texnologiyadır, bir hakimiyyət ki, xalqın iradəsi ilə formalaşmayıb, bir hakimiyyətin ki, qolları ayrılmayıb, hakimiyyət qolları bölünmüyübdür, hakimiyyət qollarına xalqın iradəsi ilə hakimiyyət qolları formalaşmayıb, o halda qurulmuş rejim xalqın iradəsinə deyil, özünün və onu seçən güclərin iradəsinə, onların maraqlarına xidmət edəcək. Ona görə də indiki halda pəhləvilərin hansısa demokratiyadan, hansısa dəyərlərdən danışması və yaxud da biz xalqın istəyi ilə hakimiyyətə gələcəyik demələri, bunlara hamısı bir ironiyadır, bilirsiniz, gülüncülə qarşılanan fikirlərdir və heç bir nüfuzu, heç bir gücü, iradəsi olmayan bir insanın, heç bir bacarığı, qabiliyyəti, bilirsiniz, mən Münxen Təhlükəsizlik Konferansında bunu da deyim, çox vaxtınızı almaq istəmirəm, dostların vaxtına keçirəm, üzrü sayısında. Münxen Təhlükəsizlik Konferansı keçirilən günlərdə Münxendə Cənubi Azərbaycanlılar, xüsusən anarxistlər, şah tərəfdarları etiraz aksiyası keçirirdilər Molla rejiminə qarşı. Amma eyni zamanda həmin vaxt orada məhz xalqın istəyinə uyğun olan hakimiyyətin formalaşmasını istəyən insanlar da etiraz edirdilər. Və mən bir neçəsi ilə telefon danışıqları apardıq, bir müzakirələr aparmışdım.
Onlar deyirdi ki, çox təəssüf ki, bizi göstərmək istəmirlər, bizim gücümüzü görmək istəmirlər, bizi televiziyalara çıxardıb, bizi xalqı təmsil edən biz olduğumuzu, pəhləvilərin deyil, bizim xalqı təmsil etdiyimizi göstərmək istəmirlər. Və məhz həmin imperialist qüvvələr xalqın istəyində, xalqın iradəsində, xalqın marağında olan qüvvə kimi pəhləviləri göstərmək istəyir, göstərməyə çalışır. Amma mən hesab edirəm ki, mənim yekun fikrim bundan ibarətdir ki, İranda dəyişiklik məhz İran xalqının istəyi və iradəsi ilə bağlı olmalıdır və bu heç bir halda Fars ideologiyasının, o yalancı Farsizm, İranizm ideologiyasının davamı olmamalıdır. O qırılmalıdır artıq. Bundan sonra artıq insan hüquqları olmalıdır. Bundan sonra Azərbaycanlıların, bundan sonra Bəluçların, Ərəblərin hüquqlarının müdafiəsi ilə bağlı olmalıdır. Və nəhayət bu insanların o təməl hüquqları, təməl o prinsipləri tanınmış olmalıdır. Bəli. Demək ki, Sayın Çingiz bəy, nəzərə alsaq ki, dedik, çox millətli, çox kültürlü, çox dilli və hər millətin də öz tarixi ərazisi, tarixi keçmişi, onun qonşu olduğu ölkə, onun, necə deyərlər, yaxın doğma qardaşı, özü olduğu halda bu reallıqların hamısını görməyəsə və çox təəssüf ki, bəzi medialarda bu pəhləvi projəsini bir reallıq, siyasi reallıq kimi qiymətləndirilməsinə siz necə baxırsınız, zamanımızı nəzərə alaq? Təşəkkür edirəm. Mən bir sıra kəsimlərin belə tələsik bir şəkildə məsələləri ciddi araşdırmadan, məsələlərin mahiyyətini tam olaraq dərk eləmədən bir panik havasında bir sıra təhlillər verməsi əlbəttə ki, üzücü olaydı. Əlbəttə ki, doğru bir məsələ deyil. Biz proseslər başlayanda belə Sayın Əhməd bəylə, Sayın Sadıq bəylə bərabərcə məsələləri müzakirə eləmişdik və bu şahın oğlunun hansısa mərhələdə ortaya çıxacağını bərabərcə təhlil eləmişdik, qoymuşduq ortalığa və bunu həm də şahın oğlunun öz iradəsi ilə tamamilə başqalarının iradəsi, amma şahın oğlunu hakimiyyətə gətirmək məqsədi ilə deyil, tamamilə fərqli məqsədlərlə ortaya çıxaracaqlarını və proseslərdə inqilabi təmayüllərin önünə keçmək, inqilabi təmayüllərin qarşısına keçmək üçün bu vasitədən istifadə olunacağını bərabərcə təhlil eləmişdik. Hətta Güney Azərbaycandan olan və Güney Azərbaycanda bugün fəaliyyət göstərən Milli Hərəkatımızın dəyərli nümayəndələri ilə də bu məsələni mübahisə etdiyimizdə biz bu nəticəyə gəldik ki, proseslərdə fəal iştirak etməklə bərabər çox dəqiq və diqqətli bir şəkildə prosesləri izləməli və təhlil eləməliyik ki, Azərbaycan Milli Hərəkatının mənfəətlərindən və maraqlarından uzaqlaşmayaq. Bu Rıza Pəhləvinin hakimiyyət iddiasını irəli sürməsinə baxmayaraq, bunun hakimiyyət ilə bağlı hər hansı bir anlayışının olmadığını çox qısa bir məsələ bizə açıq bir şəkildə göstərir. Hörmətli Anar bəyin də dediyi kimi, projənin birinci mərhələdə mövcud İslam Cumhuriyyətini qurtarma projəsi olduğunu da elə bu fakt öz-özlüyündə açıq bir şəkildə göstərir. Pəhləvilərin bir neçə aktrisa ilə bərabər, bir neçə futbolçu ilə bərabər
Yani siyasi her hansı bir insan yoktu bunların etrafında. Dolayısıyla bir iki tane ince senet hadimi, ne bileyim futbolcunu etraflarına yığarak verdikleri bir görüntüyle beraber islahat taleplerin en önemli nümayendelerinden birisi olan Mirhüseyin Musevi Tebrizli'nin 3 maddelik bir beyanatı ortaya çıktı. Ve anında hemen hakimiyet iddiasında olan Rıza Pehlevi ve onun çevresi Mirhüseyin Musevi'nin o 3 maddelik beyanatını desteklemeye başladı. Bu hakimiyet iddiasında olan birisinin Cumhur İslami'nin içerisinden ifraz olunan islahat talepler ve onun nümayendesi Mirhüseyin Musevi Tebrizli'nin 3 maddeli beyanatını desteklemesinin arkasındaki maksat neden ibaret olabilir? Bugün 5 aydır, 5 aydan artıktır devam eden proseslerde İnqilabi meyllerin, inqilabi değişim taleplerinin, isteklerinin önüne geçip meseleni bir irticanın dövrü tesensülüne çevirmek. Ya bu ya o. Ya Cumhur İslami'nin içerisinde muhafizekar veyahut ıslah talep, bunlardan hiçbiri olmazsa da o irticanın diğer bir üzü olan Rıza Pehlevi ve sahir. Yani məqsəd bundan ibarətdir ve bu da açıq bir şekilde özünü gösterir. Sadəcə olarak ben burada bir məsələyə, vaxtımız da həddindən artıq azdır, ama bunu işarə etmədən keçə bilməyəcəyim ki, Azərbaycan Milli Hərəkatı, Azərbaycan Milli Hərəkatı bunların heç birinin maraqlarını, hədəflərini gerçəkləşdirəcək güc deyil. Artıq Azərbaycan Milli Hərəkatı öz yolunu seçibdir, öz yolunu, öz xəttini davam etdirir. Nə səltənətin hər hansı bir növünə, intixabisi və ya intisabisinə, nə vilayətin hər hansı bir növünə xidmət etmir. Bunu dəfələrlə Azərbaycan Milli Hərəkatı içərisindən Pəhləvilər də, Cumhur İslami də özünə bəlli bir güc devşirməyə çalışıbdı və nəhayətində iflasa uğrayıbdı. Amma bunu bu günləri İran adlanan məkanda hakimiyyət iddiası olan digər qüvvələrin də sınanmışı sınamağa cəhd etdiyinin bir şahidi olur. Mən indi bu mərhələdə ad çəkməyəcəyim. Sadəcə olaraq İrançı qüvvələrin hər hansı birisinin, hər hansı maska, hər hansı ad altında olursa olsun, Azərbaycan Milli Hərəkatından bunlara çörək çıxmayacağını artıq anlamaları lazımdır. Başka yollarda kalmıyor. Adına güvve devşirmeye çalışmak diğer hem növler kimi, İslam Cumhuriyeti kimi, bu biriler kimi onlara da hiçbir xeyir getirmeyecektir. Bunu bilmelerinde fayda vardır. Ben buradan haberdarlık edeyim. Çok yaxşı haberdarlıktır. Hem de Sayın Çingiz Bey bunu da haberdarlık edeyim ki öz içimizdə olan o satqınlar da bilsinlər ki, Azərbaycan Milli Azadlıq Hərəkatına ləkə atmaq, o deyir sizin başınızı aşar. Fikirləşməyin, elə adı satqındırsa, satqınlıqda eləmə bacarığınız olacaq. Yəni onu bilin ki, olmayacaq. Onu da nəzər alsınlar. Sayın Əhməd bəy, adətən Rəcəb Tayyip Erdoğan, Türkiye Cumhuriyeti'nin prezidenti deyir ki, dünya 5'ten büyüktü. Bu İran adlanan ülkede de yani bir gerçeklik var da orada gayri Fars milletleri var ve bu günleri onların demek olar ki ekseriyeti agahdır. Özellikle bu agahlı, bu bilinç
bu milli düşünce, kültürel düşünce Bəlucistan'da mesela açık özünü gösterir. Güney Azerbaycan'da açık özünü gösterir. Milletlere istiklal, kadınlara azadlık, azadlık, adalet, milli hükümet. Yani bu şuarlarla biz görürük ki bu millet veyahut bu milletler artık başka bir etnosun, başka bir ideolojinin, başka bir propagandanın, başka bir totalitar zihniyetin o elaltısı olmak istemir. Olmayacak. Ve buna cehdin o olması ve bazı mətbuatda da buna yer verilmesi ki sanki bu bir alternatifdir. Sizce bu mətbuatlar da sifariş üzerinden iş görür ya meseleni bilmirlər. Nəzərə alaraq zamanı. Buyurun. Ben, yani ben kısa deyim ki Sadık Bey, Qərb ölkələrində mətbuat reyting peşindədir. Onun reytingi ne olacak? Ona daha çok önem verir. Nəinki dövlətdən sifariş alsın. Eyni zamanda Qərb ölkələrində də dövlətin ümumi xəttini nəzərə alan mətbuatlar da vardır. Mətbuat qisməti də vardır. Ancaq Qərbdə mətbuat daha çox müstəqildir. Mənim orada yaşadığım üçün illər boyu, siz də Qərbdə yaşayırsınız, Çəngiz bəy, siz də mən 40 ildir ki, təqribən Amerikada yaşayırım. Və bunun üçün görürəm ki, mətbuat o cür də ki, bəzən bəlkə nəzərə alınar, vabəstə və ya bağlı deyil. Bu məsələnin bir tərəfi. Gələk Qərb ölkələrinin özünə, dövlətçilərinin, dövlət məmurlarının, siyasətçilərinin, dövlət mərdilərində, yəni dövlət işlədənlərin, idarə edənlərin özləri də bilirlər ki, artıq 21-ci əsrdə, 19-cu və 20-ci əsrin, 19-cu əsrdə və 20-ci əsrin əvvəlləri kimi hər hansı bir xarici dövlət güclü də olsa, Rıza kimi birini gətirib şah eləyə bilməzlər. Və buna təcrübə də göstərir. Sovetlər Birliyi var gücü ilə getdi, Afqanistanda qala bilmədi. Çünki millət onu istəmir. Bilirsiniz, Amerika Taliban gələndən sonra birinci də Talibanı yıxmaq üçün Zahir Şahı tapdı İtaliyada. Zahir Şah Kabul aeroportuna gedəndən sonra yox oldu, bilmədi. Nə oldu? Səddam Hüseyni yıxmaq üçün dikərtdilər bir Əhməd Sələbadında biri. Nə oldu? Zahir Şahdan sonra Həmid Karzay gəldi. Çələbidən sonra, bağışlayın, Səddam Hüseyni'nin sonra Çələbidən xəbər olmadı, ayrıları gəldi. Bilirsiniz. Bunun üçün də Qərb də bilir ki, indiki özelliklə çox millətli bir dövlət kimi İranda hər hansı bir millətin nümayəndəsini, hətta o millətin hamısı onu istəsə bilə, İranın o biri millətlərinə, çox bağışlayın bu ifadəmiz, zorla sırmaq olmaz. İran çox millətli bir dövlətdir, ölkədir. Onun ərəbləri, bəlutçuları var. Bəlut Pakistan sərhəddindədir. Ərəblər Cənubla İraq sərhəddindədir. Ondan yuxarı gəlirsən, lorlar var, bəxtiyarlar var, kürtlər var. Biz azərbaycanlılar, giləklər, mazəndəranlar sırayla gedəndə Türkmenistanın cənubunda türkmənlər vardır. Və farsların özləri, hələ mən o xırda millətlərə keçmirəm. Bu millət, adını saydığım millətlərin hamısı öz torpaqlarında yaşayırlar. İndi gəlin görək bu millətlərin hansısı Rıza Pəhləvini istəyəcək. Və ya Amerikanın tutduğu bir, əsən deyək ki, bir Azərbaycanlını belə istəsə Amerikaya dəstəkləyə, bütün İranı hakim eləyə bilməz onun millətlərin özlərinin həm də tələbləri vardır. Öz hüquqlarını istəyirlər. Azərbaycanlar da öz hüquqlarını istəyirlər. Bunun üçün də Rıza Pəhləvinin buraxına bu millətlərin içində, Farsların içində Rıza Pəhləvinin yetəri qədər şayet çox olsa, nə bilim, 20-25% güya deyirlər, dəstək verən var ona Farsların içində. Amma bir dənə Ərəb onu istəmir, bir dənə Bəluç istəmir, Kürd istəmir. Kürd təşkilatları bəyanat verdilər ki, nə olursa olsun Kürd təşkilatları deyəndə onların böyüyünü məndə... Əhməd bəy, Farsların içində 25% bilirsiniz nə qədər? Yəni Farsların sayı əgər elmi rəqəmlə geçsək ki, 37% ola İranın cəmiyyətinin, 25% az da bir rəqəm deyil, amma o Farsların özünə də yetər.
O deyir, 3-4 tane lompenden başka biz onun taraftarını görmüyoruz. Mən hələ o farsların özlərinin dediyini deyirəm. Ya belə deyək ki, onların dediyi düz olsa belə, tək farsların %25-i ilə İranı hakimiyyətə, İranda hakimiyyət olması. Yəni, qərb də buna bilir, bunu bilir və mən Anar bəyin sözünə bir də qayıdıram ki, bu məsələlər əslində İranı ilə batdıranda saxlamaqdan sonra başqa bir şey deyil. Bunu qondarıb çıxardırlar üzə. Və Çəngiz bəyin dediyi kimi biz də danışmışıq dəfələrlə orada dolanda biz danışmışıq ki, bu pəhləvi və ya səltənətçilər, xaricdə olan opozisyon, ki demokrasiyadan danışırlar, təsəvvür edin ki, pəhləvinin tərəfdarlarının bir hissəsi, bəziləri, məsələn o Sovetdən olan, İsveçdən olan nümayəndə, İsveçdə şahlığın əleyhinədir. İsveçdə, təsəvvür edin. İsveçdə şah simbolikdir. Hakimiyyət millətin seçdiyi parlamentin əlindədir. Başnazirin əlindədir. Bilirsiniz, İsveçdə şahın adını bilirsiniz. Kimdir? Bilən yoxdur. O, simbolik olaraq şahdır. Onu da istəmirlər. Amma İranda şahın tərəfdarıdır ki, gəlsin hakimiyyətdə otursun. Yəni, həmən adam. Həmən adam. İsveçin parlamentində, İsveçdəki krallığa qarşıdır, amma deyir Pəhləvi gəlsin. Pəhləvi gəlsin İranı. Halbuki İsveçdəki krallıq simbolikdir. İngilistanın şahının İngiltərədə daha çox səsi var, gücü var. Nəinki İsveçin, İsveçin şahının hesaba salan yoxdur. Yəni, simbolik olaraq qalıb orada aylıq maaşını alır, həyatını yaşayır. Ancaq İrana bunlar istəyirlər. Demokrasiyadan danışırlar, amma İrana şahlıq gətirmək istəyirlər. Yəni, bu baxımdan məncə biz Çəngiz bəyin mən sözünə qatırıram. Biz tələsməməliyik. Özəlliklə Şimali Azərbaycanda bizim bacı qardaşlarımız həyəcana girməməlidirlər ki, ay İranda nə bilim Pəhləvini gətirəcəklər. Pəhləvinin güya anası türkdür. Mənə nə onun anası türkdür? Və əgər Azərbaycanda qətl edən Sovet zamanında Azərbaycan qətl edənlər hamısı Azərbaycan qeyr-Azərbaycanlı deyil ki, deyildi ki. Yəni Stalin qədər Rusa xidmət eləyən oldu mu? Özü Gürcü idi. Nə olsun ki bunun kimliyi, atanası kimdi? Bunun mentalitəsi, zehniyyəti ziddi türkdür, ziddi Azərbaycandır. Bir də burada fərdlər, Əhməd bəy, burada zaman da yoxdur danışan. Burada fərdlərdən söhbət getmir ki. Bir saxtar, bir zehniyyətdir, bir totalitarizmi deyəndə biz bunun mahiyyətində yalan var, mahiyyətində faşizm var, mahiyyətində başqa millətlərə qarşı soyqırım var. Bəyəm eləmədilər bunu. Yəni Pəhləvi dövründə, Pəhləvi dövrünün birinci Rıza xanı da, ondan sonra Məmməd Rızası da, yəni onların hamısında olub da kimi soy hansı millət orada soyqırıma uğramadı Pəhləvi dövründə. İngilis dövründə kolonial müstəmləkəçiliyin taktik, müstəmləkəçiliyi davam etmək üçün taktiki getdikcə dəyişdirirdilər. Reform edirdi öz içində. Bir zamanlar var idi ki, öz məmurunu qoyurdu, danışanı tuturdu, döyürdü, əzirdi, öldürürdü, hakimiyyətdən ucur sürürdü. Amma bir zamanlar oldu ki, gördü ki, yox, elə o millətin öz içindən mən birini tapıb ora hakim qoysam, onu da anladacam ki, elə bu sizdəndir, mənlik deyil, öz adamız bu, ancaq mənə qulluq edir. Bilirsiniz? Və bu yeni kolonializmin və ya yeni müstəmləkəçinin taktikini farslar da indi istəyirlər İranda icra edirlər, o da tutmaz. Necə ki, Xameneyinin ruhunda belə Azərbaycan qanı yoxdur, heç bir yoxdur. Bax, biz onun indi bir 3 dəqiqəlik adını çıxartıb keçmişdi, öz saytından deyil. Bunun sülaləsi 8000 il Farsistanda yaşayır, 30 il Azərbaycanda. Bu nətər o, bu Azərbaycanlı olur, çünki Xamenel təxəllüsünü götürübdür. Və bunu bizə sürüyürlər ki, yox, bu elə türkdür sizdəndir, halbuki bu deyil yəni. Özü də deyir, mən türk deyiləm, özü də deyiləm. Saytında deyil, şəcərəsində deyir. Amma bizə onu bu cür türk adı ilə sırılmaq istəyirlər ki, biz sakit olaq. Deyək ki, elə böyüyümüz bizdən. Halbuki bizim böyüyümüz deyil, heç bizdən də deyil. Bu baxımdan tələsməyək nə Pəhləvidən, nə Xameneydən Azərbaycana dost yox, ancaq düşmən çıxar hər ikisindən. Onun üçün də
Mən güneydən Nigeran deyiləm, bir az güneyli kimi deyiləm. Mənim daha çox Nigeransılığım bu son Pəhləvinin, Güney Kuzey Azərbaycanda mətbuata çıxandan sonra Pəhləvinin bu son Kuzey Azərbaycandakı mətbuatdakı bir qismətində propagandasından Nigeran idi. Bu da inşallah bərtərəf olur getdikcə, o da həll olur. Təşəkkür edirəm. Mən icazənizlə bir əlavə eləmək istəyirəm. Əhməd bəy çox maraqlı bir istiqamətə toxundu. Bəli, Pəhləvinin ortaya çıxması sırf bir layihədir və mən hesab edirəm ki, bu qərbin bir layihəsidir. Azərbaycan mətbuatında bir çoxları, mən də hesab edirəm, bir çoxları bilməyərəkdən, amma ilk başlanğıcda bu ideologiyanı, bu informasiyanı Azərbaycan cəmiyyətinə ötürüb Azərbaycan cəmiyyətini zəhərləmək, yalan istiqamətə yönləndirmək üçün məqsədli şəkildə bir sıra mətbuat orqanlarından istifadə elədilər ki, Pəhləvilərin türk tərəfi var, Pəhləvilərin türklərlə əlaqələri var, qan qohumluğu var və s. Bilirsiniz, burada artıq ideologiya, böyük layihələr, böyük dövlətlərin maraqları ortada olanda fərdlərin heç bir rolu olmur. Heç bir rol fərdlərin qan daşıması, hansı millətə mənsub olmasının heç bir rolu olmayacaqdır. Bundan sonra da olmayacaqdır. Bunu bir mənalı şəkildə elə məhz Azərbaycanın şimalında yaşayan insanlarımız da bilməlidir birinci növbədə. İkinci növbədə mən bir məsələni də toxunmaq istəyirəm. Qacarlarla bağlı məsələlər atılır ortada. Qacarların bayrağı qaldırılır. Bunlar da elə-belə məsələ deyil. Bunlar da cənubdakı soydaşlarımızı aldatmaq üçün, bunları inandırmaq üçün, bunları yönləndirmək üçün, Pəhləvi xəttinə daşımaq üçün daşınılan bir məqsədli bir ideologiyadır. Buna da ayıq sərx yanaşmaq lazımdır. Və bir məsələni icazənizlə demək istəyirəm. Siz dediniz İsveç parlamentindəki o yanaşma ilə bağlı. Bilirsiniz, hüququn mahiyyətində bir məsələ dayanır. Hüququn fəlsəfəsində bir məsələ dayanır. Heç bir halda hüquq selektiv yanaşmanı qəbul etmir. Hüquqa selektiv yanaşma ola bilməz. Mənim üçün bu məqbuldur. Mənim üçün bu qeyri-məqbuldur, bu ola bilməz. Amma Azərbaycana gələndə, Türkiyə gələndə, Afrikaya gələndə bu məqbuldur, ola bilməz. Hüququn bir istiqaməti var, bir mahiyyəti var və bu mahiyyətdən yanaşma olmalıdır. Selektiv yanaşma ola bilməz, heç cürə. Və Qərbin yanlış yanaşması bugün və öz ideologiyasını gizlətmək istədiyi, məqsədlərini gizlətmək istədiyi əsas hədəf məhz bu selektiv yanaşmadan doğur. Bu selektiv yanaşmadan gəlir. Mənə elə gəlir ki, həm Azərbaycanın şimalında, mən şimal və quzey və güney Azərbaycan demirəm, heç vaxt demirəm, mən bütün Azərbaycan deyirəm, mən isə bilirəm, biz bir Azərbaycanıq. Azərbaycanın şimalındakı yaşayan insanlarımız və Azərbaycanın cənubunda yaşayan insanlarımız bu həssas məqamlara diqqətlə yanaşacaqdır. Bu həssas elementlərə, bilirsiniz, böyük proseslər əslində kiçik elementlərdə gizlənir. Bax, bu kiçik elementlərə diqqətlə yanaşacaqdır. Pəhləviliyin də mahiyyətini biləcəklər, Molla rejiminin də mahiyyətini biləcəklər, Qacarlarla bağlı ortaya atılan məsələlərin də mahiyyətini biləcəklər və yekun olaraq onu da biləcəklər ki, bəli, cənubdakı proseslərin, Azərbaycanın cənubunda gedən proseslərin irəliləməsi, inkişafı təşkilatlanmadan keçir. Təşkilatlanmadan. Bugün bizim, mən hesab edirəm ki, cənubdakı qardaşlarımızın hədəflərimizə doğru inamla atdığımız addımları zəiflədən yeganə problem təşkilatlanmaqla bağlı məsələdir. Mən çox böyük ümid edirəm ki, inşallah orada da o təşkilatlanma digər millətlərdə, digər etnik qruplarda olduğu kimi ki, baxmayaraq biz daha böyüyük, daha genişik və demək olar ki, İran daxilindəki bütün proseslərin hərəkət verici qüvvəsi hər zaman biz olmuşuq. Ona görə də bizdə təşkilatlanma daha sürətli, daha yaxşı getməlidir və gedəcək inşallah. Çox təşəkkürlər Sayın Çingiz bəy. Zaman demək olar ki, yoxdur. Amma bir dənə bir məsələni istəyirəm Anar bəyin sözündən çıxış eləyərək siz ona münasibət bildirəsiniz və sonra bir az zaman, hər halda bir 30 saniyəlik hər kəsə ki, yekun. Bu ki, bizi milli azadlıq hərəkatımızın mahiyyəti milli dövlətçilik istiqamətindədir. Bunun tarixi təməli var, bunun təcrübəsi var. Bu dövlətçilik sürecini gəlibdir, bir yerdə qırılıb qalıbdır,
Ama bu kırılıp kalma o demek değil ki biz bu prosesten el çekmişik. Zamanında da fırsat yaranıpsa devlet kurmuşuk. İndi 3 ay çekip, 5 ay çekip, 1 yıl çekip ama o prosesin devamını aparmışız ve hala da o devam gedir. Bu ki isteyirler bu prosesi yarımçılık, əğim koyalar, vabeste koyalar, ona bunu bağlı koyalar. Yine de pəhləviçiliği, nə bilim, nəçiliği ortaya ataların mahiyetinde o tarixi süreci bir dəfəli deyir unutturmaq məqsədi daşımır mı? Buyurun. Elbette ki bey. Ama bizim ısrarla bunu vurgulamamız ki Azerbaycan Milli Hərəkatı İran adlanan mekanda cereyan eden proseslerin bir parçası değil. Azerbaycan Milli Hərəkatının özünün hedefi vardır, özünün yolu vardır. Ve Azerbaycan Milli Hərəkatı İran mekanında, İran adlanan mekanda cereyan eden proseslerde sadece taraf olabilir. Sadece taraf olabilir. İran için aparılan proseslerin bir parçası olabilmez. Bunu tarihimizden tecrübe alarak son 100 ilde yaşadığımız tarihi cereyanlardan, tarixi hadiselerden təcrübə çıxararaq, dərs çıxararaq bugün biz deyirik ki, Azərbaycan Milli Hərəkatı öz yolunda, öz hədəfləri ilə inkişaf edən, irəli gedən bir hərəkətdir və bu hərəkətin ana hədəfi öz coğrafiyasında öz milli dövlətçiliyini bərpa etməkdən ibarətdir. Bizim İran adlanan məkandakı proseslərə təsirimiz məhz bundan ibarət ola bilər ki, digər millətlərə də Farsın zülmü altında yaşamaq məcburiyyətində buraxılan digər millətlərə də öz milli dövlətçiliyimizin bərpasıyla bir rol model, bir örnek təşkil edək. Necə ki, bugün səsləndirdiyimiz azadlıq, ədalət, milli hökumət şuarı artıq İran adlanan məkanda bir çox millətlərin qəbul elədiyi bir şuara çevrilibdir. Düzdür, bunu sulandırmağa cəhd edən bir sıra Fars mərkəzçi kəsimlər də vardır. Ancaq bunun nə anlama gəldiyini ən azından Azərbaycanlılarla bərabər digər qeyri-Fars millətlər artıq başa düşüblər. Bizim yolumuz bəllidir, hədəfimiz bəllidir. Hedefimiz milli devletçiliğimizin bərpasından başka bir şey değildir. Teşekkür ederim. Çok teşekkür ederim. Sayın Ahmet Bey, 30 saniye. Ve sonra 30 saniyede ben deyim ki, Güney Azerbaycan Hərəkatı şəxsilər, gruplardan daha üstün bir təfəkkür üstündə, bir onun xəttində getməlidir. Bizim Azerbaycanımızın Güney qismətində gedən hərəkatımız Azərbaycançılıq uğrunda gedir və onun da əsası milli dövlətçiliklə başlayır. Dövlətimiz olmazsa özümüzün, Güneyin özü, öz taleyini özü həll etməzsə, həmişə biz oturub gileylənəcəyik, ona buna tənqid edəcəyik. Ancaq əgər azad yaşamaq istəyiriksə, öz dövlətçiliyimiz uğrunda fikirləşməliyik, onun üçün təşkilatlanmalıyıq, onun için düzgün yolda köklənməliyik. Bu kadar deyim. Sağ olun. Çok teşekkür ederim. Sayın Ömer Bey, əlavəniz varsa kısa. Bəli, teşekkür ederim. Azerbaycan'da uzun dövrlər ərzində Azerbaycan'ın cənub bölgəsində azadlıq uğrunda müxtəlif dövrlərdə hərəkatlar olubdu. Bu hərəkatların əsas hədəfi muxtariyyət hüquqları uğrunda olubdu və bugün artıq Azerbaycan'ın cənubunda azadlıq uğrunda, milli dövlət uğrunda hədəf qoyulubdu və bunun istiqamətlə mübarizə aparılır. Böyük dövlətlər, imperialist dövlətlər, Amerika
bizim coğrafyada ikinci növbəti dəfə Azərbaycan dövlətinin böyük güclü 40 milyonluq və Şimal Azərbaycanla bir yerdə 50 milyonluq Türk dövlətinin yaranmasına imkan verməməyə çalışır. Amma bu bizi yolumuzdan və hədəfimizdən yayındırmalıdırmı? Azərbaycanın şimal hissəsinin 44 günlük vətən müharibəsində ortaya qoyduğu reallıqlar göstərdi ki, bu hədəflər uğrunda nə qədər böyük güclər, imperiyalar bizim qarşımızda dursa da, bu hədəflərimizi yayındırmağa çalışsalar da, biz o hədəflər uğrunda mübarizə apararaq, tövb bir xalq olaraq birləşməyi bacaracaqsa, bu hədəflərə də kimin mani olmağı nasib olmayaraq bu hədəflərə doğru gedəcəyik və nail olacaq. Çox təşəkkür. Sayın Çingiz bəy, əlavəniz varsa, siz də buyurun. Təşəkkür edirəm. Çox maraqlı bir veriliş oldu. Dəyərli qonaqlarımıza və bizi izləyən, dinləyən dəyərli həmvətənlərimizə təşəkkürümü bildirirəm. Mən də təşəkkür edirəm. Siz dəyərli dostlara qatıldınız. Sayın Anar bəy, sizə özəlliklə zaman ayırdınız, gəldiniz. Sayın Əhməd bəy Obalı, Sayın Çingiz bəy və siz dəyərli tamaşaçılar, bizim yayın otağında olan dostlarımız da bizə əlavə vaxt verdilər və sizlə söhbətləşdik. Bu bizim hamımızın taleyi, gələcəyi, gələcək nəslin taleyi ilə bağlı olan konulardır, mövzulardır. O adamlar ki, çalışırlar ki, Azərbaycan Milli Azadlıq Hərəkatının mahiyyətini dəyişsinlər, ona kölgə salsınlar, farsçılıq və farsçılığın apardığı Türk düşmənçiliyi siyasəti üzərindən o deyir pərdələmə işi aparsınlar, sonra da bütün daşları Azərbaycan tərəfinə atsınlar, bilsinlər ki, artıq ayıq sayıq millətimiz var və stadionlarda Azərbaycan haykırırlar, Azərbaycanın gələcəyini olardılar və onlar quracaqlar. Ayrılmış zaman sona çatıb bir daha təşəkkür edirəm. Növbəti verilişlərə qədər hamınızı Tanrıya tapşırıb və sağ olun deyirəm. Sağ olun.